Apşerona geri. Havanız değişti. Kombiden kondisyonere. Bütün iklim avadanlıklarına endirim. Apşeron'da her mevsim güzeldi. Apşeron Ticaret Merkezi. Evin için her şey. Ünvan Dökvatan Dairesi'nin yanı. Verilişimizin baş sponsoru Apşeron Ticaret Merkezi'dir. Apşeron Ticaret Merkezi alışverişe yeni bir nefes getirir. Elektronikadan mebele, çılçıraqlardan tekstilə, kosmetikadan yuyucu vasitələrə qədər istənilən məhsulu Apşeron Ticaret Merkezi'ndən alın. Xərcinizi dəfələrlə azaldın. Apşeron Ticaret Merkezi. Eviniz üçün hər şey. Xüsusi sponsorumuz xoşbəxt anaların seçimi olan dünya brendi Predo'dur. Körpəniz üçün uşaq bezi seçərkən nələrə diqqət etməlisiniz? Yanlardakı elastik bantlar uşağın hərəkətinə mane olmasın. Nəmi daha yaxşı obdursun. Körpənizin dərisini tərdən və bişməcədən qorusun. Predo Baby həyatınızı daha rahat və xoşbəxt etmək üçün uşağınızın qayğısına qalır. Ofisaytın yeni açılmış kitab ofisayt mağazasında 4 kitab alan yalnız 3-ünün pulunu ödəyir. Kitab ofisiyatı mağazasında sizin zövqünüzə uyğun çeşit-çeşit kitablar sizi gözləyir. Buyurun kitab ofisiyatı. Xüsusi sponsorumuz Bizon'dur. Bizon Pink seriyası hanımlar üçün xüsusi olarak hazırlanmış içkidir. Bizon Pink sadece bir içki değil, kadınlara özlerini əzizləmək ve daxili gözelliklerini qeyd etmək imkanı verir. Sponsorumuz permanent boyalarıdır. İçeri ve çöl sətlerde istifadə edəcəyiniz antibakteriyal, kimyevi qatqıdan istifadə olunmayan, her cür hava şəraitində davamlı olan boya axtarırsınızsa, permanent boyaları sizin üçündür. Mənzilin dekorativ interior ve eksteriyer dizaynı üçün isə İtalya istehsalı olan Antica Signoria dekorativ boyaları müxtəlif ve dözümlü çeşitleriyle sizin xidmətinizdədir. Qızıl Al Dubai Uç Loteriyası Şərq Bazarında fəaliyyət göstərən zərgərlik dükkanlarında 15 fevral və 20 mart tarixində hər bir 500 AZN və artıq dəyərindəki ziyniyyət əşyasını alan hər kəs loteriya biletinə sahib olacaq. Qaribin adı və loteriya nəticəsi canlı yayın vasitəsilə Şərq Bazarının Instagram səhifəsində paylaşılacaq. Uzun zamandır tum bazarında özünə məxsus keyfiyyəti və ləzzəti ilə seçilən Çiko günə baxan tumları və çərəzləri daha yeni bir məhsulu sizlərə təqdim edib. Sarı qablaşdırmalı qara ildırım tumları. Dostlar, bu tum görünüşünə və növünə görə, ən əsas da irliyinə, dadına görə çox fərqlidir. Kərim tüm marketlərində var, tövsiyə edirik sizlərə. Uber və Yango'nun rəsmi partneri Sandrite Parkı sizi iş birliyinə dəvət edir. Avtomobillər reklamla təmin olunacaq, GPS quraşdırılacaq, avtoparkınıza xüsusi dispetçerlər xidmət göstərəcək, sürücülərinin balansında olan məbləğləri müqaviləyə əsasən 7-24 bir kliklə əldə edə bilərlər, lisenziya və avtomobil buraxılış kartlarının əldə olunmasına dəstək veriləcək. Bundan əlavə şəxsi avtomobilləri ilə fəaliyyət göstərən sürücülərlə də iş birliyinə hazırıq. Sponsorumuz Darenka. Təmiz havada, gözəl təbiət qoynunda ərsəyə gələn süt, keyfiyyətli un və kənd yumurtasının qarışımından mükəmməl dad yarandı. Bu ləzzət süfrələrin və gündəlik həyatımızın ləzzət təamına çevrildi. Uşaqdan böyüyə hamının tamından doymadığı, damaqda dad qoyan Darenka. Unuda bilməyəcəyiniz dad. Bu budu bura kim qoyub? Divan. Divan imiş. Qoy cəmaatla danışım. Neysen benimle. Salam benim izleyicilerim. Bilirsiniz ki, ben 40 günlük su fərzinə başlamışam. Ve bugün benim 39. günümdür. Çok hayalıyam. Çok pozitivim. Yani size de
görüşən tez-tez hisslərimizi biləsiniz. Bəli, mən 40 gün ərzində heç nə yeməmişəm. 39 gündür mənim ağzıma yemək dəmir. Ancaq sevə-sevə. Bax, bu suyu içirəm, sevə-sevə. Düz 40 günü inşallah, 40 günü sabahlarım tamamlayacağım. Məni izləyin, indi nə suallarınız varsa deyin mənə. Hah, yazın görək. Yazın. Bir dəqiqə üzr istəyirəm. Təminə! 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 Nədir Dilqəm, nədir? Çağırında tez gələn, mənim halım var. Nə olub? Nə isə, mənə çağırırsan, nə istirdin? Mən sənə çağırdım. Dilqəm! Dilqəm! Dilqəm demirsən bayaqdan. Su pəhrizi saxlamaqdan qulağı suyu aparıb. Qapının zəngi də ding-dong, ding-dong. Dilqəm deyirmiş. Qapının zəngi də ged aç da. Mənə bax, belə halsız yaşamaq olar. Timsah da timsahlığı ilə suda yaşayır. Arada çıxır qırağa bir dənə ət yiyir, təzdən girir suya. Ay, yiyəcəm də, bir günüm qalıb. Sabah da mən də yiyəcəm. Qoy 40 günümü tamamlayayım da, aç qapını. Görmürsən, əlim xəmirdir. Nə tər açım? Mama gildi, dur, ged özün aç, gəl. Mama... Mənim halım var, mən bura gücdən gəlmişəm. Pozitivliyə davam. Çox əyaləyəm, çox süperəm. Bir dənə qapını açıb gəlirəm. Şalvar düşür. Xoş gəlmişsən, qaynata. Əlim gövdə qalda, bala. Görsəydin, deyirəm, əlim gövdə qaldı. Əlimi qaldırmağa halım yoxdur, qaynata. Nə təşən, ay kürəkən? Yaxşıyam, qaynana, məni çox danışdırmayın. Enerjim gedir. Bu niyə belə eləyir? Az elə bir təzə doğulmuş at balasıdır. Əyəqi gəlb, çımırdı olmaz mı? Nə bilmək? Sən bilərsən də, nə sən bilərsən, qorb da. Oy, mən hardan bilim? Oy. Qorba çürəsən, salamatçılıqdır. Hə, yaxşıyam, siz nə dərsiniz, qaradır? Hə, belə salamatçılıq, yaxşı dərsin. Hə, belə, canın sağ olsun, canın sağ olsun. Hanı qızım? Təmiş! Təminə! Nədir də, nədir? Hə, dələnci gəlbəcə. Xoş gəlməsiniz. Nə təsən qay qızım, nə var, nə yox? Sağ ol, ay baba, xoş gəlməsiniz. Əllərim onu deyim. Buyum, ama. Nə tərsən? Qazanırlaram. Nə tərsən, başqa dönüm. Yaxşı olun, elə yemək hazırlayırdım sizə. Ay qızım, bu niyə belə əsir? Bunu bir vaxt yerə apır həkimə də, nə bir? Boltlarını bərkitsin. Qırr! Keşkir. Bə xəbərimiz yoxdur. Yox. Pəhriz saxlayır. Buyur, nə pəhrizi? Ona bax. Həyatı boyu eşdiyi var. Görünətlər təzimlənir. O qədər yandı ki. Pəhriz, pəhriz. Buna bak, görüntündən bilinir də nə var, nə yox. Su pəhrizi saxlayır, ay mama. Nasıl lan? Heç nə yemirdi. Bak, bunun dilinə yemək dəymir. Ancaq su. Nə deyirəm? 40 gün su içməlidir. 39 gün içib, bu günü qalıb. Su içməkdən bak, bu günə qalıb. Nə deyirəm bu? Az su nə adam dolanar? Su nə adam olar? Az balıq balıqlığı ilə suda yaşayır. O da orada tapıb soxulcanan zatdan yiyir. Daha elə çay bana, biz də bilirsən, ay küləcən, ay küləcən. Sən belə soxulcanan dolanırsansa, belə çıbaçında, o zaman məsələn ki, bizdə həyatda başında soxulcan doludur. Bir vedrə gətirin, eş. Nə deyirsən qızım? Sən Allah, dindirməyin onu, danışdırməyin. Qoy diyetasını, tür saxlasın, neyiniyim? Deyirəm, məni eşitmir. Bax, bu adam ancaq su içir, yanımdan keçir, aba belə. Lok, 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 lok. Səs gəlir. Eşitmir də, özü bilər. Da mən nə qədə deməliyəm, qoy tutsun diyetasın. Nəysə, oturun, gəlləm məndə. Otur, kişi. Əziz dostlar, çox əyaləyəm, çox əyaləyəm. 39 günü büyüm başa vururam. Özünüzə danışırız mı? Əgər istəyirsinizsə, siz də sağlam olasınız mənim kimi. Hə, bax, suallarınızı yazın. Bax, biri yazır burada ki,
bunu hamı tuta bilər. Yox, bunu hamı tuta bilməz. Hamı tuta bilməz, yalnız həkim məsləhəti ilə. Bu biraz riskli şeydir, amma həkimlə məsləhətlə yavaş-yavaş tuta bilər. Ay kürəkən. Deyirəm, nə pis oldu. Birinci mən yiyəcəm, birinci mən yiyəcəm. Otur, otur, duy. Kürəkən, gör qaynanan sənə nə hazırlayıb gətirib. Bir buna baxı, bir buna baxı, bir buna baxı. Bax, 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 bax. Buna baxı. Elə bir xınadı qıpqırmızı qızarıb. Payat onunla. Bax, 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 bax. Pahirinin iğnə baxı, iğnə. Bax, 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 bax. Bunun birini belə qaldırırsan burdan iki barmaqla. Bax, bax, iki barmaqla. Şirə bax, şirəli bax. Bax, elə ərmi salırsan. Bax, bax, bax. Zəhər ki, zəhər, zəhər. Nədir? Başa dönür. Yığışdırın bunu, qaynana. Səni bu paxlava kimi, bax, belə üç bucaqlı doğalasan, üç bucaqlı. Yığışdırın, mən su pərizindiyəm. 39 gündür, yığışdırın bunu. Qadar alın, bir dənə çişə də. Az, belə rədd o. Saç yanağından çişəcək sənin, belə rədd o. Bax. Az, belə rədd o. Hə, nə oldu, bu saat yemədi ki məni, çişəmədi ki məni. Az, niyə yemir? Bir rüzgâ baxmışsan qıraqdan. Nə olur ma? Az, bir qırıq vur az. Bir qırıq vur. Bir qırıq vur bir də. Patar deyirsə, təzə almışam. Az, hə, deyəcəm deyək. Ona bax, ona bax. Ona bax. Bildiyin, toyaq budur, toyaq budur. Bu da ac adam. Səni inandırım, hof götürə. Otur. Ölüm qaç. Həcə? Nə oldu? Qadan alın. Qeyri adı gülüş var orada. Nəyəsə, sürtdü elə bir, hə? Elə gülüş var. Yanar, ha, ehtiyat olun. Yağla, tez tez yağla. Gülüşə bax. Bu xanımı güldürəsən metroda. Hə? Az elə bir söhüşə oxşu, qulaqlarını tükürmə. Ağrıyım mənə. Oo, yazıq. Ağız o qədər xamlayıb ki, ağız söz tutmur. O... Yağlamayan qapılar əsa cırıldayır. Hə. Bax, bunda da elə. Qadasını alaraq. O ne mədər elədi, mən nədər elədi də? Təmiz gəldi, kət məni. Bunu niyə qaldırmırsınız? Dozan qurdu kimi qalıb dalı üstə. Təminə, gəldi, gəlməli, halım yoxdur. Qaldır onu, qaldır. Qaldır deyəndə bunu nətər qaldır? Ayağından bas qalxacaq. Nətər? Ayağından bas qalxacaq. Hormatda olasan, qəmşə. Hadadı klovkasımdan onu desəyirik mən. Bana da beni elə, beni elə, beni. Gördün, özü qalxır. Sənin işin artar, ha, qızım? Gəl, gəl. Sənin işin artar. Gəl, ayda, gəl. Mənim işim zulümdür. Mənim işim zulümdür. Bax, bala, bala. Gör, nə pişirmiş, nə pişirmişsən. Dədəm cin qəşək quz ətindən belə bir sos hazırlamışam. Dədəm yasında yiyim o sos. Anam üçün də ayrıcana bax belə-belə quz ətindən quyruqlu tənək dolmasını bükmüşəm. Anam yiyəcək. Həminə, nə tərşə əti yarpağa bükmüsən, ha? Alovu xalçıya bükün, bax, xalçıya bükün. Az nədir, az? Mənim günümə bax da, mənim günümə bax da. Onun krokasardaydı, bana. Bu bilirsən, niyə belə yıxılır? Suda axı içi, belə eləyəndə ağırlıq eləyir. Dağılır, bu tərəfə aşır. Bəlkə də bunun mədəsi su içməkdən mamırlayıb. Babala, onun mədəsi ilə mamırlayıbsa, o akvariuma belə bizim barıqlar olur, atırsan, şişə yapışır.
Belə təmizləyirək şişəni. Bəlkə deyirəm birinin o da mədəsini bütün mamırızla təmizləyə. Da bilmirəm, işimiz olmasın. Balıq yox, balıq demə. Hə? Balıqdan danışmayın. Amma mən 39 gündə açam, demə balıq. Demə. Bura bax, sənə kim yemə deməyib ki, bala? Özün yemirsən, bizim günümüzü niyə qarə eləyirsən ki? Ye də, ye də. Gəlin oturun, gəl. O yedə bizə nə olub? Bizə nə olub? Gəlin oturun, çörəyimizi yiyin, gəl. Deyirəm, bəlkə soğuzu suyunla verəsən, bu da suddan, ha? Hə, ağla baxın. Yoxla. Soruşum, ay Dilqəm. Dostlar, əlayam, pozitivliyə davam. Deyir, gör nə deyirəm. Sən su içirsən də ancaq, hə? Bax. Soğuzun suyundan çəkim, elə belə işdə. Çörəyin bu ətin kartuşkası yemək ancaq suyunu içirsən, bax su gətirim içə. Təhmiş. Qanun bax, elə bələnsin eləyəm, ala. Ada özüm bir. Azam mən. Azam mən. Bak Kürəkən, bunu nəyini bəyənmirsən sən? Bunu sana demir ki, ətin yiyək, kartoşkasını yiyək. Bak bunu belə batırırsan, qəşər. Bak bunu belə qəşər, belə eləyirsən. Bak, bak, çörək çimir içində. Bak, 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 bak. Bak, belə eləyirsən. Sənsiz boğazından keçmir, ona görə deyirəm. Tanış axtarsan. Ha, oğlum, nə olar, bir günüm qalıb da, mənə niyə zulüm verirsin? Yığış, yemirəm. Yemirəm. Dur, yemə. Yemirəm. Yemə. Gəl, dədə, gəl. Keç burdana boğazından. Nə ağırım, küləkən. Gəl, gəl. Gəl, qadan alıb. O yemir, Allah bizim ağzımızı əlimizdən alıb. Mən burada yemək istəyirəm. Az, bəlkə bir kişilə yapaq dolması yiyər. Az, quzu ətidir. Mələməmiş quzunun ətindən dur. Allah Allah, quyruq da olmaq. Yiyirsən, dili. Bir tikə, bir dənə. Ay, Allah, təndə görəm. Bu yenə kanal axtarır, bu. Oturun, çörəyimizi yiyin, keç otur. Dur, vermədi. Otur, suyumu iç. Allah, boğul. İç, boğul. Anamam. Əziyyət, çörəyi sən. Çörəyi. Dostlar, 39 gündə aclıq hissi yoxdur. Ancaq su içirik. Yazın, suallarınızı yazın. Bax, bir qardaş yazıb ki, müəllimini hamı tuta bilər. Yox, yox. Bunu belə deyək də, birdən-birə tutmaq olmaz. Yavaş-yavaş, həkimlə məsələ edin, düzdürmü? Sonra yavaş-yavaş bir gün tutursan, ara verirsən, sonra üç gün ara verirsən, elə 7-21, nəhayət 40 gün. Mən də bugün 39-cu günümdəyəm. Yazın, sualınız. Bir qardaş yazıb ki, müəllim, mən 6-cı günümdəyəm, amma bugün məni toya çağırırlar. Mən nətə edim, geyim 100 manat verim, su içim gəlim. Həyəndi qardaş, bax da 100 manat da var, sağlıq da var, indi onu özün qərar edin. Mən amma əlayam, çox süpürəm, 39... Nədir? Getmir, inansın, boğazıma keç bura. Ürəyimə bir kompot düşür. Çağır qızım. Ay qızım! Burada yazırlar. Yazırlar ki, məllim, siz 39 gündə su içirsiniz. Bəli, ancaq su içirin. Başqa işə içmək olmaz. Çay olmaz, şirin çay olmaz, soğuk olmaz, kompot olmaz. Ancaq su içməlisən, su. Gətirdim, ay dədə, gətirdim. Gətir, görə, gətir. Su içirsən, əli olursan. Bir dənə kompot bağlamışam. Bir dənə kompot bağlamışam. Bax, nə şirindi, nə tuşdu. Bax, belə kəm şirin içirsən, bax. Mənim qızım ancaq belə kompot bağlayır da, tükanma alma yoxdur da. Ha, ged o təhətə höftələr də, zəhər içəsən səni. Bığım qopdu. Elə içdim, bığım qopdu. Bilirsən, sudan nəmişlənib atıqdı. Dostlar, paxlavaya gəl, üzü deyəsə mənə, az sudan, ama. Elə yiyin məni paxlavadı. Elə yiyin. Sana? Al, yiyin, neçəyə deyə, başıma durma. Sən dağla, mən dağlayım, qəstuma bax. Kaçtım, oturuş özü 30 mindir. Bana bak. 90 köpeği. Onun pulunu vermemiş. GPS'e pahalı yardır size abi. Zabit tam kaytarır da onu ha Zabit. Bir tane cüz alır. İşlenmişi vereyim. Ata, gel onu suyuna. Az gel, dana yarım kuşun suyuna. Koy içsin o suyuna, gel. Gel, gel. Özüm bağlamışam. Ne o şeyliyim? Əməl başdı, bura suallar verirlər, eləmə? Qanıba bələn, hə, verirlər. Yazırlar da, bax, görsən dostlar, yazırlar, suallar verirlər ki,
Bunun için neler dözürsünüz? Ben dedim yoksa bunu dözmek için səbir lazımdır. Yıxılıb öyləsə, bir vedə su tapılmasın səni yumağa, heç edemirəm. Gel otaq da öhdətdir, mənim 39 günüm. Nə ola, bircə gün bana möhlət ver. Sən burada bir sualı verirsən, onları cavablandırsan, İrəm. İmkan versəz, Aman sualı cavab vermək halı var, ayaq ölüb deyəm. Bir iki nə doğmadan ya. Məcbirlənmə. Yaxşı da, yemir yeməsin. Yeməyən payını yerlər. Qıbrə. Ay, nətər qaçır, Daşa dön, daşa dön. Özünüzü yeməklə doydurmayın. Bir dənə kətə hazırlamışam. Bax. Bir dənə kətə hazırlamışam. Həyət göyləri ilə. Yağlamışam qəşək. Paşa. Deyirəm, gör nə deyirəm. Mənim əlim yağlıdır. Ala bu kətələri sumaqla ver yesinlər. Sumaqlayım, hə? Sumaqlayım. Zəhəri yenə ödəyin, ödəyin. Nə olar, mənim öləz... Mənim bircə günüm qalıb, nə olar? Səni zorunat saxlayan var. Yedə çörəyvi. Sən yata saxlayasın deyə bizim günümüz qar olmalıdır. Bunu iki dəqiqə saxla, tut. Çörəyvi ye. Saxla bir dəqiqə. Əlim yağlaşıyor oğlum, dən əlimi silir. Getdi yenə o. Getdi. Bak, getirə! Ey biraz, ey su gelsin bu tərəfə, ey! Səni qaya çəkəməyəm mən? İrgəm, biraz qalq su gəlsin bu yana. Aparmış deyə səni. Sən Allah. Parmaqların yerindədir. Narıqın. Uy Allah, Allah, amandır. Deyirəm, çörək yedə. Yemək olmadı bu. Mən 39 gündür su içirəm. İnsafınız olsun. Dedim bir 40 gün mən bu pərizi sağlayayım, su pərizini. Artıq çəkimi atım. Sağlam yaşayayım. Nə imkan vermişsiniz? Mən qoy qeyni mənimi. Gedim işə, salamat işdir. Sizin yanınızda mümkündür, pəhri sağlamaq. İnanırsam, amma qəsdən eləyirəm, bilə-bilə yeməkləri göstərirəm ki, bəlkə atsın bu su pəhrizini, yemək yesin. Nə oldu? Ay, pis olduq, hamı pis olduq. Bax, sənə dedim də ki, dəstəkləmir bu pəhrizi. Su verin buna, su verin. Söz eləyik, oldu, tez eləyik. Su verin. Tez eləyik, oldu. Ay, yenə su. Kətə ver, arvan. Olmaz, olmaz sənə. Ac qarınaz, o dəqiqə kətə olmaz. Mədəmə ağırlıq eləyər, ölüb eləyəsən. Gedirəm də həkimə. Gəl, kürəkən, gəl. Həkim yavaş-yavaş. Gəl, verə bilərəm. Gəl, uşağım sən. İnan get. Gəl, gəl. Biraz da gəl. İnan get. Verilişimizin baş sponsoru Abşeron Ticaret Mərkəzidir. Abşeron Ticaret Mərkəzi alış-verişə yeni bir nəfəs gətirir. Elektronikadan mebelə, çılçıraqlardan tekstilə, kosmetikadan yuyucu vasitələrə qədər istənilən məhsulu Abşeron Ticaret Mərkəzindən alın. Xərcinizi dəfələrlə azaldın. Abşeron Ticaret Mərkəzi. Eviniz üçün hər şey. Ünvan Dövbətan Dairəsinin yanı. Telefon nömrələri Ulduz 67-67. Sponsorumuz permanent boyalardır. İçəri və çöl səthlərdə istifadə edəcəyiniz antibakterial, kimyəvi qatqıdan istifadə olunmayan, hər cür hava şəraitində davamlı olan boya axtarırsınızsa, permanent boyaları sizin üçündür. Mənzilin dekorativ interyer və eksteryer dizaynı üçün isə İtaliya istehsalı olan Antica Signoria dekorativ boyaları müxtəlif və dözümlü çeşidləri ilə sizin xidmətinizdədir. Sən canım mışmırığı sallama. Və dostlarım mənə qonaq çağırır, yiyib içməyə çağırır. Gedim oturum onlarla yiyim içimdə. Elə şey yoxdur. Uşaq gecə narahat yatır. Bir saat mən baxacam, bir saat sən baxacaqsan. Növbəli. Uşaq niyə narahat yatır? Çünki altın istadır, nəmişlikdən rahat yata bilmir. Budur, gələ. Predo bezi uşağın altını quru saxlayır, nəm olmur, pişməcə allergiya vermir. Kəndi də satılır, aptekdə də satılır. Yaxşı, get. Gedim. Amma tez gəl. Getdim dostlarımla yiyib içmək. Qurban olasan Predoya. Sponsorumuz Darenka. Təmiz havada, gözəl təbiət qoynunda ərsəyə gələn süt, keyfiyyətli un və kənd yumurtasının qarışımından mükəmməl dad yarandı. Bu ləzzət süfrələrin və gündəlik həyatımızın ləzzət təamına çevrildi.
Uşaqdan böyüyə hamının tamından doymadığı, damaqda dad qoyan Darenka. Unuda bilmədiyiniz dad. Təşəkkürlər. Və heç ara vermədən biz davam edirik. İlk öncə istəyirəm ki, bax, sübh tezdən 5-dən axşam 11-12 kimi, bəzi marşrutlarda hətta 1-ə kimi bizim əziyyətimizi çəkən, bizə xidmət göstərən İctimai Nəqliyyatın sürücüləri var. Ola bir alqışlayaq zəhmət olmasa. İnanılır, çox çətin işlər var. Tembur bu xazı başımızda hər gün o avtobusları idarə etmək və bizi sağ salamat mənzil başına işə çatdıran dostlarımızı alqışlayırıq və salamlayırıq. Bizim özümüzün də avtobusumuz var, görürüz, təzə almışıq. Bizim özümüzün sürücümüz də var. Biz də səhər-səhər, belə deyək də, bir yerə gedirik. Şəhərdə marşrutdur, bir yerə gedirik. Hər ənin öz dərdi, öz səhəri var. Və mən deyim ki, bəzi macəralar elə səhər tezəndən bu avtobusa başlayır. İctimai nəqliyyatdan nələr baş verir, nələr baş verir, onu siz Kamizi xanan gözündən indi görəcəksiniz. Alqışlarınızla biz başlayaq. Bu telefonda iqralar çıxandan. Bildiyin nə var olmuşam. 5-10 mad avtobusdan pul qazanıram, onu da qoymuşam bütün iqralara. Hələ bu, telefonda firma onu var, firma. Ora qoyduğum pulu kətlər torpağa qoysaydım, bir dəqiqə qoyunlu quzunu firmanı açmışdım. Bütün pullarım getdi, bax, yenə bax, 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 yenə bax, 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 girmək istəmirəm, bax, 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 nəsə, bax, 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 girdim, hala, bir şey yox. Yarım kilo ət aldım, yarısını yolda saldım, qələt eləyib arvad aldım. Ələ vay, vay, ələ vay, vay. Nə deyirsən, qardaş oğlu? Sağ ol, əmin, sağ ol. Gelib çıxardın da. Hə? Deyirəm, gelib çıxardın da. Hə, qaçdan gəlim, qaçdan. Səhərsən. Baba, arvad almışsan sən. Qələt eləyib arvad almışsan sən, sən. Yerim məlum, yaxşı qaş yedim. Yaxşı qaş yedim. O deyil, elə bərdə qaşı, bərdə qaşı. Gən qardaş, oğlunu kömək edə bilərsəm nə? Nəyə? Gən qardaş, kömək edə bilərsəm nə? Nol be? Oturam, bəra bir dərəcə. Razmerinə görə ged, ha? Məndən qabaq elə bir hacı oturursan, ha? Gən kömək edə oturasıyam ki. Başının cırıltısı xəbəri götürür. Nə görə deyirəm? Sap belə qalıb. Bax, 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 bax. Axırıncı dırnağı gələ yeməyidi. Gələ baş görəm. Hadışan, hadışan. Sağ ol, sağ ol, sağ ol. Yox, məndə salamatçılıqdır. Bələ yerimə, bəh yedim, bəh yedik. Deyirəm, kefdəsən, ey. Səhər saat 5-dir. Mən işə gedirəm, sən kefdən gəlirsən, ey. Mən ömrüm o yeyişmişəm, həmişə mən yeyişmişəm. Laf yaxşı. Yarım kilo əsə olur. Öpürəm sən, həmi öpürsən. Səhər səhər mənim əsəmmə oynama, sən dərin. Ya gedirsən, ged. Ya da belə gedirsən, belə ged. Yarım kilo əsə olur. Yaxşıdır, əladır. Növbəsi tura keçdir, əladır. Salam ələkim. Salam, ay qardaş. Əlök kimi salam, ay bacı. Əlök kimi salam. Bu nəfşələrə gedir. Mə deyir? Bu nəfşələrə gedir. Mən deyirsən, bacı. Əşi, mənim neyimə lazımsan, hara gedirsən, özün bilərsən. Hələ bir ərim zadımdır, hara gedirsən. Neyimə lazımsan sən? Elə demə, lazımın olaraq. Şofir, ay kişi. Denəndən aymadı, denəndə çocuğu da. Deyirəm, bu nefçiləri gedir ya yox? Gedir, gedir. Aşağı yolla gedir, yuxarı yolla. Ay sənin mənəm, aşağı yolla gedir. Özə mənə bax, mənə normal cavab ver ha. Bura bax, başı aşağı salma təzə gəlinlər kimi. Eşdi məni? Təzə gəlinlər, sən mənə başımı yerirsən ki. Sual verirsən, sən bunu alırsan. Qardaş oğlu, gəlin köşmüsən. Yarım kilo ət aldım,
Yer otur da, ay bacı da. Narahat olma da, yeri. Bura bak, hemen şey ikri oynama yine, ne? Hadi. Ay bacı, görsen koyunlar yer veririm de, ne? Koyunlara bak, bak papir kaçtı bak. Sen... Sırmı yandırma da, ne? Bura bak. Sen birinci avtobusu minen sərnişinləri geri verir, he? Sonra koyunları salarsan töləyə. He, mariflendim he, su. Ağırlandım su. Ancak el olacağım, su. Bu ne diye? Çinimdə elə bir ağır yük var, he? Bu ne diye belə? Ay, kardeş. Ay. Mənə deyirəm, küləyəm yerdə işinir mənim. Bu. Başa şimdi yatmağa yer tapmamışsan, ha, bəyəm? Bazı sən canım, başta gecə simeyim doğurmuşam. Elə yuxum gəlir. Başımı... Yumuşak bir yer gören kimi koyup yatıram. Sen de çiğnin, sen de çiğnin. Maşallah öyle bir yastık de yastık. Bura bak, simenden gelmişsen, gel evinde yıkıl yatkinen. Benim çiğnim sert balıştır. Çatak yatak da ben ne derim? Sen de bacı sintifon da ha. Ha düz deyiz, terletti mi amralan? Tüç ayrıdır da, tüç ayrı. Yarım kilo eserdi. Kardeş, avtobusunuz doğum evinin yanından keçir. Hanım, bu yaştan bu ne həvəsli verə? Mənim doğan yaşımdır mı? Kızımın uşağı olub quymaq aparıram bana. Kardeş, keçir roddomun yanından. Çıx telefonla bir qof oradan. Zafir edin, hanım ol. Ay bacı, görürsən ki, takırları suluyram da. Niye beni həvəsdən soyudursun? Qoyunayım da bu ikramı da, ha? Quymağım elimdə soyur. Deyirəm, roddomun qabağından keçir. Keçir, ha, keçir. Qarayevdəkindən keçir. Keçir, ha, keçir. Denən də bunu bayaqdan. Qardaş, boşdur. Ürəyimi deyirsən? Evini ne edirəm, yeri deyirəm. Burada boşdur, ürəyin də boşdur. İndi ansında otururum. Tazə ver, tazə ver. Hara durursan, sen durma. Yerşir. Yerşir, değil mi? Səliqə səhranlı. Ay, qarda. Qurban olam, ay, bazı. Lazım. Sen bir dənə ağzını al. Qurban olam. Sen bana, eləmə. Bu bilir sən nə şordur, çox dağıtlı qəşşət rayon şordur. Bir dənə ağzını aç, parmağımı soxum ağzına, dağına bak. Az... Sən bir dənə ağzını sürək. Az istəmirəm, daim az istəmirəm. Sən elə bilirsən bu elə belə şordur. Az bildim mi? Qardaş, dıvatsatıdan bura şorla düşüm dalımca. Az istəmirəm, daha istəmirəm. Parmağın salıq. Şöyre kardeş, deyin ki... Bir dakika bakayım ona. Ay Allah, adamın beyni çarptı. Bana bak, ey. Kurban olum. Təmiz rayon şordu, bak inciyər ama. İstəmirəm. 3 saatdir bu şor benim parmağımdadır, parmağım donu ve çoğumsa isti yere soğum, lan al. Az sos kazattı, ağzıma çoxasan onu. Sen tensim edin, bir tane tadına. Kurban olum. Bile. Ay dede. Değerler dede ya, bir tane ağzını sen al. Bir tane bak, bir tane. Kurban olum, ben damak yandıram diye. Yok, bir tane bak. Bak da ne ağzı. Uhay. Ay am. Ne kadar? Kardeş. Elə bir ağzımın içindən eşşə yarısı vurdu mənə. Bax, zanım üçün. Elə yanıram, elə yanıram. Cəmiz, qardaş, yersən? Anda sən bilən dadına bax. Az bəs öldüm, ey dayı. Mən xaş yemişəm, sağ ol. Baldı. Təmiz rayon olur ya. Mənə bax, bu nə avtobusdur? Şoru niyə bir yandan, arağı niyə kimdən gəlir? Yerim varım, nasıl kaş vurmuşam? Yarım, iki boş kaş vurdum o kaştan. Hadi karanda, kaşla alan yeter, göz ağır. Bakır, kim davet edeyim? Seni NCS'de gözlüyorum, pazar günü. Adın yadımda kalsın, Yıldırım.
NZS-də dönən kimi görəsən, balaca belə toş qadı. Gil, yaxşı xaşı var. Bir də təkcə xaş yeyəşik. Az xaşı yeyək bağırıqlar, hə? Ayıldırım, qardaş. Hə? Sən alaq, bir dənə bunu. Ay, yoxsam. Qarif rayon şoğuru. Qardaş yeyəndi, ver qardaşa. Soruş gör bu neçiyədir. Neçiyədir? Şor qiymətidir. Hə, sağ ol, sağ ol. Bir dənə dadına. Az istəmirəm. Sən ölənlərin bir dənə bunu. Az otar belə də, nə baş verir? Ay, sürücü qardaş. Ay, sürücü qardaş. Nə var? Ay, ay. Sən barmağımı qaşıq kimi istifadə edirsən, ey qanqa. Bir dənə şordur, sən ola bilən. Mənə bax, ey. Çıx da da telefonla, ey. Sür gedət da be. Sür gedət da, nə qardır? Deyirəm ki, telefonla çıx da sür gedət da. Be, olmadı ki, sür gedət. Beynim çatladı, sən beynlərə yandım. Ben gedirəm şordur, sən gedirəm. Başşa! Ha? Başşa! Rayon şordur, bir dənə qardır. Bir dənə qardır. Gör saçı iqli oynayıram da. Burada da özüm şor satıram. Qarın əlində satamıram. Bax. Sat, sordu. Nə dadına? Hələ bu kələ belə, tərəf belə. Bax, bax, sən ağzını açarsın. Bax, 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 indiyərəm, ha. Yaxşı, yaxşı. Bilə, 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 bilə. Gəldi, gəldi, gəldi. Samolyot gəldi. Xüsusi sponsorumuz Bizondur. Yeni Bizon White Diamond qarşınızdadır. İstənilən fəsildə zövqünüzü oxşayacaq Bizon White Diamond'un dadına baxın və ləzzətini hiss edin. Sənə demədim gələndə çay al. Ürəyim, almışam da beta. Bildim, böyük qutulu çay demişdi. Ürəyim, bu betanın böyüklüyü, kiçiliyi, qutusu onun fərqi yoxdur. Əsas odur ki, çəkisi ağırdır. Axı, başqa çaylar. Ha? Gördün? Doğrudan ağırdır ya. Kişimin başı işləyir də. Sağ ol. İndi bildim başım işləyir. Əmin oldum. Bu çikodur. Bəli. Qara ildırım. İri dənəli, duzlu, ləzzətli. Bu bütün dükanlarda var. Var. Doğrudan. Xanım, salam. Deməli, istədim 5 adına maşınlanım, xanım. İş qurum, pul qazanım da. Narahat olmayın. Uber və Yango-nun rəsmi partnyoru olan Soundride Parkının sahibkarlara xüsusi bir təklifi var. Belə ki, siz maşınlarınızı bizim parka qoşmağınız kifayətdir. Avtomobillərinizə GPS quraşdırılacaq, avtomobillər reklamla təmin olunacaq, avtoparkınıza xüsusi dispetçerlər xidmət göstərəcək, sürücülərinizin balansında olan məbləğləri müqaviləyə əsasən 7-24 bir kliklə əldə edə bilərsiniz. Müqavilə zəhmət olmasa? Deyirəm ki, telefondan sür gedək də. Deyir, olmadı ki, sür gedək. Beynim çatladı, sən beynlərə yandım. Ben gedirəm, sonra sən sən. Başşa! Ha? Başşa! Rayon şordur, bir dənə qalmadır. Gör saçı iqli oynayıram da. Burada da özüm şor satıram. Qarın əlində satamıram. Bax. Sat, sordu. Nə dadına? Hələ bu kələ belə, tərəf belə. Bax, sən ağzını açarsın. Bax, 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 indiyərəm, ha. Yaxşı, yaxşı. Bilə, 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 bilə. Gəldi, gəldi, gəldi. Samolyot gəldi. Nə tərdi? Heç nə demirəm, yiyin ölsün. Bəmri, sən ola bilənə dadına bax, bilə. Başı yetsən, duran elə. Mənim ağzıma belə girməyəcək, belə girməyəcək. Başı gəl! Belə lə, vur belə səsin lə. Bacı xaşısa, qıfla tökərir. Əsir gedək də, nə? Əsir gedək də, nə qardaş? Əsirəm, nə yaxşı? Kişi qutada dayı. Əsir qofda da, nə? At onunla sənin. Qız orada qurmaq gözlür, sür gedək. Baba. Qızım qurmaq gözlür. Qız, bəyəni yeri. Baba. Baba, hadi. Bunu yaraya bilərsən, bura qalın. Onun qardaş götürən də eləşir. Götürən də var. Az eləmə. Yenə dadına. Gəl bunu da buradan götür. Ay yox, sən tanıyor. Ölürəm, ürəyim rahat edir. Yox, yox. Götürmüyor, şeylə götür. Yemirəm da, mən yemeyeceğim, sonra yemirəm. Sən can, sən pencərənin qırağında otur, boğulduq biz. Ürəyim şor istəyirsən, şor alım. Neyinirəm, mənə şoru. Əlimdə bu boyda qazan var, şor arda paraşım. Anam, dedim, şor alımsa, biz zaftırıqda bir görüşək. Gəlim sənin şirin çayın içindən, hə? Qoy bu qoymağı verim, sonra baxarıq da, nə? Sən en zəstə bazar günü gözləyəcəm. Sənlə yəsur xaşıyək. Yəsur da, nə qədər, kim gedir? Gedir də, qədər də. Gedsin də. Ama gecəmcə sıfaz yakır yək, bu dağdır İbrahim.
Arkadaşlar dur ayağa da dayı. Korka kork kulağımın dibinde. Yatmana yer çapmamışsan ay balam. Oy. Baş sen daha bağışla. Gecesi ben dormuşam. Yata bilmemişim. İnanırsan sen de çiğnin öyle yumuşaktı. Öyle bir kuş tüküdü, kuğ kuşun tüküdü. Esime ne gelmişsen? Geç karabonda yıkılı yat yine de. Benim çiğnim sen hiç balıştı be. Yersen kardeş, geç et, ağzını aç, geç et, oyan at. Ver, ver. Bir yana, bir yana, bir yana. Aa, aa, sen, aa, aa. Kurban oğlum, ben başında yokam. Böyle cehenneme... Kardeş sen Allah bir yana bundan ne var? Ay hanım da parmağı sokmadığın ağız kalmadı. Demeli cümde 20 manat pul vardı. Gözler sen olma. Gittim kurtum kaşhanada ben yaşı yiyeceğim. Sen görürsen de. Zorlur kaş yemeğin. 7 manat vermişim kaşa. Kalıp bende indi 13 manat. Bunun 40 kefiğimi vereceğim. Yol pulu. 40 kefi. 40 kefinden senin yerine vereceğim ben. Bana pul kaçtırsan. Bunu kazanı kaçacak da. Dersen 40 kefiden başlayacağım. Yakşı olsan kaçlayacağım. 12 maata şimdi kalkacağım. Senden çok şey asılıdı. Dersen dağıdın pulunu. Hadi dağıtmayacağım. Bunu kaçtırmaya lazımdı. Ben bugün için yaşayan adam. Bugün. Ben sabah öldümse bu pul benim diyorum. Bunu kimse kaçtıracak. Onun için ben büyüğünün adamıyım. Sen de benim adamsın. Neyine gidip bu kuymağı vereyim. Sonra görelim ağırlık. Ya benim adam diye bu. Ben... Sen de... Yer sen kardeşim. Evet oğlum sen de. Ben bunu bir defanın yanında parmağını da yiyip tutarsın da. Çok tatlıdır. Kaçacaktır. Buraya istersen ben sana bir parmak kuymak verebilirim. Ya sağ ol, sağ ol. Kaş yemişim. Kaşın üstünde ne işten yemedim. Saat 8'e kimi gözüküyor? Yani onun bunun parmağına kalmamışsın. Kaç geldin bir sonra? Bu. Benim telefonumda başım beter karşımsa. Ne de kıskandın mı? Uş dedem. Ondan kim oldu? Görüm kimde bilmirəm nömrəni de. Benim de yalnız benim sorum. Ben bir görüm. Alo. Bu kızım sensin. Kimin nömrəsidir bu? Gəl lan, quymaq gətirirəm sənə. Kim? Qaynanan gətirib təpəsinə dəysin. Ver ona quymağı, denən aparsın, yaxsın başına. O döldü mü sadiyən? Sən bu arıqçılıq canınla uşaq doğanmazsan, dedin mi? Sən nə qardın? Subut elədin Frəngizin qızısan. 48 kilo canınla 6 kiloluq uşağı doğdun mu? Maşallah, bax orada. İndi aparsın kuymağı yaksın başına özüm getiririm. Oldu. Gelirim. Gelirim. Başı. Kızım değil, kızımdan narahat olmayın. Ben kırak kimdir sen gelin. Ben biraz her şeye başım götürür ha. Kızı mıydı, kızı mıydı? O nömrəni de kırıp atarsan sana teze nömrə alacağım. İndən yaz. 443 kalanın yanında dur. Başı. Kızına zeng vur gör. Dəhşət denəşor var, mama qurban. Denəşor istəyirsən mi? Şor da alıb apardın. Az zahı adamdır, şişər. Yaxşı görürəm. Nəyə rast şoru? Quymaq aparırım da na. Şoru sırmaq adam axtarır bu da. Belə gözüm aydın. Yemirsiniz, yemin. Qardaş. Bəli. Şor istəmişəm, istəmişəm. Az qaralıyım, işə gedirəm, elə. Ma bax. Haydi. Qəşət kənd yumurtası. Ay qardaş, mən bilmirəm avtobusa minmişəm, ya Vasmoyun bazarındayım. Yığışdır bu arvadı da buradan, öldü mü daim yani? Bir dəqiqə, bir dəqiqə. Qəşək kənd yumurtasıdır ya. Ha. Sən elə bilirsən ki, bu mağaza yumurtasıdır. Ha. Mən bunu satmaq üçün bilirsən nə haqqalar vermişəm. Nə qarmışsan? 3 gündə o toyuğu güdmüşəm. O barmağımla yoxlab görmüşəm ki, yumurta var ya yox. Görmüşəm ki, toyuq hazırdı. Belə canə lup deyib o yumurtanı götürüb satışa çıxartmışam. Üzünü istəyirəm, hansı barmağımla yoxlamışam? Sağ şor ver.
çağırma. Ben de deyirəm, niyə kəmturş deyə bu? Yenə interesini dadın var. Mən baxma, bax, bir dənə ağzı var. Az, yox, təmbəs. Mən de deyirəm, bu o biri barmaqlardan niyə istifadə eləmirdin sən? Məndə işləyə barmaq ancaq budur. Məşə, mən düşüm yolda, qardaş, mən özümü yaxşı sələm. Ha, qardaş, sür də. Yola bax da, qardaş, yola bax. Sür də, orda. Arada yola da bax da, hə, bəli. Buna inək getdi, inək getdi. Ha, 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 ha. Yola bax, ha, ha, getdi. Nehre yanında var. Tapırlar. Nehre yanında varsa bunu bir kayara ye ye. Sana dedim ki bu yumurta senin kısmetinde al geçsin. Gördün ne başımda kırıldı. Ay hala. Tavya glazok vurmuş seni. Bak da bir kurban oğlum. Ne koyarım da al beğendi al. Kardeş tez bazı haritası düşürebilirsin. Kardeş biz sana hayatımızı amanat edirik. Sen bu ayına bakıp gelirsen. Bir şey var. Nereden tapsak verirsen. Mənə dəngrət çəyirəm, dəngrət. Mənə də çatan deyər, mənə çalçıq ver, dur görməyə. Sələ. Ağır bunu sürəndə, bax ver. Mənim yolucam, git. Polisə bulun. Oydan asaq. Sağlam olun, abasın. Diş qabağını. Kartoşka aparmış, sənə adam aparmış, sənə adam. Ne tələbədir, hə? Eee, olma da. Kes görüm. İnci etse seni gözleyeyim. Bak Quda, seni getirmişim kardeşten mebil fabrikine. Evet. Bütün istehsalata öz gözünden şahit ol ki, gör necə eləyim. Ofis mebilleri, evet. Kaşakana mebilleri, bank evet. Mebilleri. Evet. Bak bunlar burada istehsal olur. Buna bak, kızılı metal. Evet. Cemaat bunu xaricdən getirir. Ama kardeşler mi bir harice gönderir? Deyirəm Quda, ondan ben gedim dəvətnaməyə yazım. Bak bu iş oldu indi, belə, belə. Ofisaytın yeni açılmış kitap ofisayt mağazasında 4 kitap alan yalnız 3'ünün pulunu ödəyir. Kitap ofisayt mağazasında sizin zövqünüzə uyğun çeşit-çeşit kitablar sizi gözləyir. Buyurun kitap ofisayta. Sponsorumuz Şərq Bazarı möhtəşəm loteriya keçirir. Qızıl Al Dubai Uç loteriyası Şərq Bazarında fəaliyyət göstərən zərgərlik dükanlarında 15 fevral və 20 mart tarixində hər bir 500 AZN və artıq dəyərindəki ziynət əşyasını alan hər kəs loteriya biletinə sahib olacaq. Qalib isə Dubai'ya 2 nəfərlik səyahət turu qazanacaq. Qalibin adı və loteriya nəticəsi canlı yayın vasitəsilə Şərq Bazarının Instagram səhifəsində paylaşılacaq. Daha ətraflı məlumat üçün Şərq Bazarında yerləşən dükanlara yaxınlaşa və ya Instagram səhifəsini əldə edə bilərsiniz. Sənə demədim gələndə çay al. Ürəyim almışam da beta. Bildim, böyük qutulu çay demişdi. Ürəyim, bu beta böyüklüyü, kiçilik, son fərqi yoxdur. Əsas odur ki, çəkisi ağırdır. Axı, başqa çaylar. Ha? Gördün? Doğrudan ağırdır ya. Kişimin başı işləyir də. Sağ ol. İndi bildim başım işləyir. Əmin oldum. Salam mələkim. Salam mələkim. Salam mələkim. Usta, bəli. Sən mənim bağımdakı hovuz düzəldirsən. Deyirəm birdən onun o mozaikaları qoparıb. Qardaşım, narahat olma. Sənin bağında tikinti, təmir işlərini hamısını fiberlə görmüşəm. Doğrudan. Bax, mozaikaların fiberlə yapışıb. Nə danışırsan? Kafil metlağın fiberlə yapışıb. Ağlayın fiberlə yapışıb. Özəl fiber elə şeydir ki, maqnet kimidir. Yapışdı qopur. Nə vaxt lazım olsa qulluğum bəyəm. Təşəkkür edirəm dostlar. Necə bəyəndiniz? Xoşça gəldiniz. Davam eləyək. Yox, hər şey dadında, duzunda. Hə, dostlar, bir komedi xanada sonuna çatdıq və sonunda istəyirəm möhtəşəm bir komandanı sizin alqışlarınızla bu səhniyə dəvət edin. Alqışlarınızla bizim sözümüz Mənsur Şərif. Yaxşı quymaq pişirən Xeyrə xanım Quliyeva. Ənvər Abbasov təbii ki. Alqışlarınızla Gürzər xanım Əşrəfova.
Mən istəyirəm bu cütlüyü də bir elan edeyim. Zahinə xanım Qurbanova, Miss Gəlini İlkin. Zahinə, burada müəllim bayaqdan yemək istəyir. Özümüz yarı yarı. Bayağıdan paklava istiyor. Dolma şor istemedi. Bu tarafta bir tane seferdi. Ah, ahırı böyle olur. Kim nereye istiyorsa şor çok orada. Yok, doğrudan bugün kampanyamız var. Çıxana bir parmak şor her yer. Çıtır getir, yanı! Güzel, güzel, güzel! Ya, gitçe de artırır. En piki bu idi. O nereye öldüm düğmenim. O zarfada biz yiyelim, haşem, 30 saniye. Sen lazımdır, gelirsen değil mi? Öyle şey lan, böyle. Ondan sonra bir şorzarın da sen. Ben deyim, şor düzeltecek hanım, inanın ben. Şor biraz onu nemlendirecek. Yok. Bu da hazır diye. He, dostlar, mühteşemsin. Sakin otur, daha bana sakin. Ve dostlar, bugünlerin bizim tamaşaçılar arasında mühteşem bir dostlarımız var. United Company burada, sahibinden. Eşk olsun, eşk olsun. Hoş geldiniz. Maşallah büyük kollektifdir. Neçə nəfər burada? 85 nəfər. Bizim sarayda Heydərov sarayında konsertimiz oldu. Orada bilet alıb gəlmişdi. Gəlmişdi. Tapşırdım Allah'a, heç demirəm. Üçüncü zərgədə oturdu. Üçüncü zərgədə. Bax bir dənə kadra baxarsınız. Görün bu müəllim üçüncü zərgədə var. Yoxsa zarla xod deyirəm. Baba keçər. Keçər. Baytax saatına geldi de kartofu yiyor. Birinciye. Abi sen nasılsın? Baytax saatine. Ha birinciye gelmiş. İkinize ne oldu ki? Olma. Şort çok çok. Eşk olsun. Ve dostlar sizden sağollaşırız. Yine öz vaktimizde, öz saatimizde. Sizden görüşme müdürlerine çalışın. Salamat kalın. Sağ olun dostlar.